Amma çoxunu qəfil yaxalayır ölüm. Ölən kimi də deyir, ay Allah, xəbər eləyərdin də, mən bilmirdim. Allah da deyir, xəbər eləmişəm neçə dəfə. Deyir, haçan? Deyir, yadında deyir, qonşu rəhmətə getmişdi. Bu sənə xəbər idi, sənə ki, hazırlaş. Ondan sonra dostun dünyasını dəyişdi. Bunlar hamısı sənə xəbərlər idi. Sən elə bilirdin ki, ölüm ancaq qonşu üçündür. Qonşular öləcək hamısı. Heç demirdin ki, bu mənə xəbər göndərir. O tabutda bir özünü gör, özünü. Tabutda özünü gör, get, aparırlar məni, qoydular qəbrin içinə. Yalvarıram ki, ilahi qaytar məni. İndi qəbirstanlıqdan qayıdanda denən qaytardı məni. İstisnaən bir dəfə istisna hal olaraq məni qaytardı dünyaya. Amma gedirlər yanındakı ilə danışırlar. Öz işindədir. Ölünü orada basdılar, burada deyib gülürlər. Əli əleyhissalam neçə yerdə görmüşəm, narahat olub bir də bu yerdə. Cənazə dəfn olunurdu, bir dəstə oturub orada deyib gülürdü. Baxdı, indi elə bir ki, heç bu gün sizin üçün deyil, sizə aid deyil.